Salam, xəbərlərə baxırsınız. Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycan əleyhinə radikal çıxışlar edən separatçı Talış Muğan Respublikasının rəhbərlərindən olmuş Talış Milli Hərəkatı adlanan Qondarma Qurumun sədri Fəxrəddin Abbasovun saxlanılması haqqında rəsmi məlumat yayıb. Dövlət Təhlükəsizliyi Xidməti Rusiyada Azərbaycanın sorğusu ilə saxlanılan Fəxrəddin Abbasova ekstradisiya edilərək Bakı Hava Limanında hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanıldığı barədə məlumat yayıb. Məlumatda deyilir ki, Azərbaycan Respublikasının vətəndaşı Abbasov Fəxrəddin Fərmanoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281.2 və 283.1-ci maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli bilinərək bu əməllərə görə təqsirləndirilən şəxs kimi məsuliyyətə cəlb edilməsinə dair qərar qəbul edilib. DTX xatırladır ki, Bakı Şəhəri Səbari Məhkəməsinin 14 iyul 2018-ci il tarixli qərarı ilə Abbasov Fəxrəddin Fərmanoğlunun barəsində həbs qəti imkan tədbiri seçilib. Məlumata görə Abbasov Fəxrəddin Fərmanoğlu Rusiya Federasiyasında müvəqqəti yaşamaq hüququ müddətinin bitməsi ilə əlaqədar Moskva vilayəti Lyubertsk şəhər məhkəməsinin deportasiya haqqında qərarı icra olunarkən 28 fevral 2019-cu ildə Bakı şəhəri Beynəlxalq Hava Limanında Azərbaycan Respublikası hüquq mühafizə orqanları tərəfindən saxlanılıb və istintaqa cəlb edilib. Hazırda Azərbaycan Respublikasının vətəndaşı Abbasov Fəxrəddin Fərmanoğlunun Ermənistan Respublikasına səfərləri özünün də bildirməsinə görə Ermənistan xüsusi xidmət orqanı əməkdaşı ilə apardığı görüş və əlaqələrinin mahiyyəti Ermənistan Respublikasında keçirilən və kütləvi informasiya vasitələrində sosial şəbəkələrdə yayımlanan tədbirlərə canlı yayımda qoşularaq Azərbaycan Respublikası və onun ərazi bütövlüyü əleyhinə etdiyi çağırışlar və digər əlaqəli məsələlərlə bağlı istintaq araşdırmaları davam etdirilir. Xatırladaq ki, bir az əvvəl Amnesty International təşkilatı bəyanat yayaraq Fəxrəddin Abbasovun Lyubertsk şəhər istintaq təcridxanasından yoxa çıxması ilə bağlı məlumat yaymışdı.